Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Deməli, yanımıza belə bir Ford Fusion yaxınlaşıb. İli 2020, tək pasport 2020, orijinal 90.000 km probek. Joystick karobka ilə, onsuz 2020 olduğuna görə joystickdən başqa karobka gəlmir. Təkərlər 4 dənə təzə təkər. Kosmetikada heç bir problem yox. Salonda çox səliqəli vəziyyətdədir, çox. Sürpriz olaraq maşının xor-xoru da var. Pultla idarə eləyə bilirsən. Arxadan da çox gözəl görüntüsü var. Bax, bir də təkrar edirəm. 1.5 motor, ili 2020-ci il, tək pasport, 90.000 km orijinal probek. Kosmetika əla, motor, karobka, xadavoy əla vəziyyətdə. Son qiymət 21.000 manat. Bir də ofis haqqı. Əlaqə nömrəsi 050-561-90-21. Minimum 11.000 manat, 10.000 manat ilkin ödənişlə bu avtomobili əldə eləyə bilərsiniz. Bir də bunu vurğulayım ki, avtomobil taksiyə tam yararlıdır. Bugünümüz üçün taksi sertifikatı əldə eləyə bilərsiniz bu avtomobillə.